Ötən gündən etibarən ölkə ərazisində hökm sürən əlverişsiz hava şəraiti Azalın Bakı-Naxçıvan istiqamətində uçuşlarının fəaliyyətinə də təsir göstərib. Azal sərnişin daşınmanın operativ təşkili üzərində fəal işləyir. Təhlükəsizliyin və sərnişinlərə ən yaxşı xidmətin təmin edilməsi istəyini nəzərə alaraq sərnişinlərin daşınması növbəli şəkildə həyata keçiriləcək. Hazırda 2 reysin uçuşu gecikir. Belə ki 51 sərnişin oteldə yerləşdirilib, qalanları isə evlərinə getməyə üstünlük veriblər. Gecə və səhər saatlarında Naxçıvan artıq bir neçə reys həyata keçirilib, digər reyslər cədvələ uyğun olaraq həyata keçiriləcək. Naxçıvanda əlverişsiz hava şəraiti səbəbindən uçuşları gecikmiş sərnişinləri bu vəziyyətlə əlaqədar anlayış göstərməyə və səbirli olmağa çağırırıq.